Mərkəz salam deyirəm. Bugün sizə Amerikada maşın alanda hansı sənədlər lazımdır, sizdən nələr tələb olunur və nə qədər xərciniz çıxır bunları deyəcəm. Deməli, bir ilk öncə maşını seçirsiniz. Yəni, bu maşın satan servislər var və ya hər hansı bir şəxsin özü satır, yəni öz maşınını. Belə Azərbaycanda kimidir. Yəni, amma burada əksərən hər kəs... Yəni, əksər cəmalat maşını servislərdən alır, yəni satış servislərindən. Sizə ilk öncə, əgər mən dostumdan almışam maşını, yəni, belə deyim, məndə proses necə oldu, yəni digər prosesdə eyni məndə baş verən kimidir. İlk öncə sizə, mənə dostum adi bir kağıza yəni, yazdı ki, mən bu maşını dostuma verirəm. Yəni, bu... məbləğini yazır. Əgər məbləği, yəni sıfır yazıbsa, yəni hədiyyə verirəm yazıbsa, sizdən heç bir vergi tutulmayacaq. Əgər yox, hədiyyə vermirəm, müəyyən məbləğ verirəm yazıbsa, sizdən məbləğ tutulacaq, 6% vergi, taks vergisi tutulacaq. Və sonra siz həmin kağızı götürüb sığorta şirkətinə gedirsiniz. Sizə bir şey bildirim ki, yəni sığorta şirkətinə getmək üçün sizdən Amerika pravası tələb olunacaq. Amerika pravası yoxdursa, sizi çox güman ki, sığorta şirkəti qəbul edilməyəcək. Mən bunun problemini yaşadım, çünki mən hələ sığorta almamışdım. Prava almamışdım. Amma yəni bir sığorta şirkəti tapdım, düzdür, baha oldu, amma nəhayət tapdım ki, xarici prava ilə maşını götürmək olar. Ora müəyyən məbləğ ödədim, haradasa yox, dəqiq deyim ki, sizə 330 dollar sığorta və sənədləşdirmə puludur sığortanın. 110 dollar məndə bir aylıq sığorta oldu. Birinci ayın sığortası 110 dollar, plus 160 dollar nömrə ilə sənədləşdirmə pulu. Maşının köhnə sahibi getmədi, adicə vərəqə qol çəkdi, yəni adını yazdı, qol çəkdi. Həmin vərəqlə getmişəm, yəni. Başqa heç bir sənəd tələb olunmadı. Yəni, bütün sənədləri özüm həll eləmişəm. Sığortadan sonra siz gedirsiniz, sığortanın kağızını götürüb nömrə alan yerə, yəni bizdəki deyək ki, qayıya, burada RMV deyirlər, səhvələmimizə RMV, hə. RMV-yə gedəndən sonra orada sənədləri götürürlər və bir saat çəkmir sizin nömrəni verirlər. Plate deyirlər nömrəyə, nömrəni verirlər. Həmin nömrəni də götürüb maşının üzərinə vurub, yəni sürürsünüz. Bir həftə içində də maşını siz qeydiyyatdan keçirməlisiniz. Yəni, texsimator deyək, belə bir şeydir. Texsimatordan keçirməlisiniz. Onu da, yəni, istənilən bir maşın düzəldən yerə servisə aparıb, orada qeydiyyatdan keçirə bilərsiniz. Yəni, yoxlanılır maşın hər bir şey qaydasındadırsa, siz də qeydiyyatdan keçirirlər. Yox, əgər bəzi problemlər varsa, onu düzəldirsiniz. Məsələn, təkəriniz köhnədirsə onu dəyişirsiniz, ya motorda problem varsa, yağın dəyişməlisinizsə onları dəyişirsiniz, ondan sonra sizi qeydiyyatdan keçirirlər. Yəni, maşın alqı satqısında haradasa bir 500-600 dollara yaxın pul çıxır. Amma ondan sonra rahatlığına sürə bilərsiniz. Prava alma barəsində video çəkəcəm, inşallah imtihana girdikdən sonra sizə video çəkib paylaşacağım. Təşəkkür edirəm, çoxdan da video qoymurdum. İstədim bu barədə video qoyum, amma yavaş-yavaş başlayacağım bu videoları qoymağa, çünki çox məşğul idim. Təşəkkür edirəm videonu izlədiyinizə görə, minnətdaram, çox sağ olun.